Bu gün səhər saatlarında Atəş TV kanalının WhatsApp nömrələrinə Saatlı rayonundan növbəti vətəndaş şikayəti daxil olmuşdur. Məsələ ilə bağlı hər iki tərəfin fikrini işıqlandırmağa hazırıq. Müslüm oğlu 1970 təvəllüdən 1988-ci ildə Sovet ordusunda qulluq eləmişəm. 1990-cı ildə Saatlı rayonuna qayıtmışam. Könüllü olaraq öz vətənimi qorumaq üçün Qarabağa getmişəm. Saatlı batalyonu ilə. Mən cənab prezidentdən xahiş edirəm ki, bizi araşdırsın. Bizim dedə-baba torpağımız qalıb Ermənistanda. Xahiş edirəm Saatlı rayonun məmurlarına ciddi nöqtələrin ciddi araşdırma aparsın. Saatlı rayon icra hakimiyyətinin birinci mavini humanitar yardıma baxan Reyhan Ocaqova, Saatlı rayon icra hakimiyyətinin hüquqşünası Nürəddin Abdiyev, Saatlı rayonun iqtisadi inkişaf üzrə baxan Gündüz müəllim, dəfələrlə yanında olmuşam, başçı göstəriş verib, ancaq həllin tapmayıb. Cənab prezident, ağır xəstəyəm, bu dəqiqədə əziyyət çəkirəm. Mənim də həyatda qalmağımın səbəbi sizin atınız olub, ulu önlər tərəfindən mənə köməkli olunub, malca almışam. Onun sayəsində mən sağ-salamatam. Hal-hazırda da xəstəliyim davam edir. Saatlı rayon mərkəzi xəstəxanasından dərmanlarımı da ala bilmirəm. Ona görə ala bilmirəm ki, ulu önlər rəhmətə gedəndən sonra mənim dərmanlarımı vermədilər. Mən qəbula getdim, məni ora buraxmadılar, amma sənədlərimə baxıb Salih Babayev dedi ki, bunun işin iki günə həll edin, mən cavab verin. Hələ də həllin tapmayıb, Saatlı rayon xəstəxanası ilə Bakının arasında mən əsir gəsir qalmışam. İmkanım yoxdur, dolanışığım yoxdur, mən əynimin paltarını çıxardıram, oğlum geyinib gedir, oğlum çıxardır, mən geyinib gedirəm rayona. Xahiş edirəm, bizə ayırdığım vəsaitləri çatmasında çoxlu köməkli göstərəsiniz. Hörmətli Mehriban xanım, siz Azərbaycan Respublikasının vitsa prezidentisiniz. Dövlət bizim hörmətli prezidentimiz bizə ayırdığı əlillərə, Qarabağ əllərinə ayırdığı vəsaiti biz ala bilmirik. Ulu önlər tərəfindən bizə 76 hektar torpaq ayrılıb, onu da satıblar başqa şəxslərə, ondan da gələn gəlirdən biz görmürük, yararlana bilmirik. Xahiş edirəm, bunu da araşdırın, görün o torpaqlar kimlərdədir. Oradan gələn gəlir, kimlərin cibinə gedir. Mənim Müdafiə Nazirliyinin verdiyi veteranlıq vəsiqəsidir. Hal-hazırda bu vəsiqəyə Saatlı rayon hüquqşünası Nürəddin müəllim saxtakarlıq deyir. Müdafiə Naziri saxta sənəd verər, verməz. Xahiş edirəm, mıydı araşdırın. Cənab prezident, bu Müdafiə Nazirliyinin tibbi məhkəmə ekspertizanın rəyidir. Bu mənə verilən qərardır. Əlilliyə görə Azərbaycan müdafiəsi zamanı hərbi travma almışam. Hal-hazırda bu sənədləri Saatlı rayon icra hakimiyyətində qəbul edən yoxdur. Deyirlər, get, hara deyirsən, dey. Əlin hara çatır, dey. Hörmətli prezident, bizim əlimiz sizə çatır, Mehriban xanıma çatır, baş prokurora çatır, Daxili İşlər Nazirliyinə çatır. Üstəlik də bizə hədə qorxu gəlirlər ki, o adresiz ailə qarşıq məhv eləyəcək. Biz kimə inanaq? Bizə sizin köməyiniz lazımdır. Təhlükəsizliyimizi qoruyun. Hörmətli prezident, ulu önlər tərəfindən bizə 76 hektar torpaq ayrılıb. Veteranlar cəmiyyətinin sədri, Erməniyə girov tikmiş bir şəxsi nə ixtiyarı var ki, bizim torpaqlarımızı satır? Çünki onu bizə ulu önlər tərəfindən bəxş eləmişdi ki, oradan gələn gəliri bölüşdürəsiz veteranlara, o az təminatlı ailələr veteranlara dolansın. Hal-hazırda 76 hektar torpaqdır. Ondan nə biz gəlir görürük, nə əkirik, nə eləyirik. Hamısını satıb. Xahiş edirəm, Veteranlar Cəmiyyətinin sədri Elməddin Alşanov oradan çıxarılsın və başqasına həvvalə edilsin ki, biz də o torpaqdan istifadə eləyə dolanaq. Bu haqda da ciddi tədbir görməyinizi xahiş edirəm. Biz prezidentə ünvanladığımız ərzəmizdə Cənab prezident, Mehriban xanım, bax, döyüldüyümüz ərzə budur. Ev barəsində də, döyüldüyüm barəsində də, hal-hazırda da heç bir şikayətə baxılmayıb, eləcə də vəziyyət qalıb. Bağlı vəziyyətdə qalıb. Mən tələb eləyəndə mən
şərdi tutdururlar. Xahiş edirəm, mən Mehriban xanım kömək eləyəsiniz. Bir Azərbaycan Respublikasının vitse prezidenti kimi köməkli eləyəsiniz. Neçə yerdə olmuşam, Nazirlər Kabinetində. Ancaq hal-hazırda da mən şikayətimə baxan yoxdur. Dəfələrlə deputatımıza müraciət eləmişəm. O da mənə telefon açmayıb. Hələ qalmışam pis vəziyyətdə. Bircə dəfə də demişəm ki, mən prezidentimə müraciət eləyəcəm. Mənim şikayətimə baxın, ev barəsində, nə bilim, sənədlərim barəsində. Bizə də deyirlər ki, gedin qoşulun mitingə, sizin evinizi müxalifət tiksin. Xahiş edirəm, bu haqda tədbir görəsiniz. Əssalam. Hal-hazırda da cənab prezident, bax, daha evim uçur, bax, aralanıb gedir, kərpicdir. Dəfələrlə demişəm, gəlib baxmayıblar, çıxıb gediblər. Müraciət eləmişəm, baxmayıblar. Gördüyünüz kimi cənab prezident Abdullayev Arifin həyat sahəsidir.